Salam əziz abituriyentlər. Bu gün biz sizinlə yenə də ümumi qabiliyyət testlərinin nümunələrini müzakirə edək. İlk öncə biz bir dənə məntiqi suala baxaq. Bizə belə bir məntiqi sual verilib. Professor assistentdən xahiş etdi ki, tələbələrin yazılarını yoxlasın. Əgər qiymətlərin əksəriyyəti qeyri-qənaətbəxş olarsa, onda bu tələbələrlə yenidən deməli bu məsləhət keçirsin. Və bizə sual verilir. Aşağıdakı sadalanlardan hansı təqdirdə demək olar ki, assistent tapşırığa əməl etməmişdir. Birinci baxaq A variantına. A variantında deyilir ki, assistent tələbələrin yazılarını yoxladı və qiymətlərin əksəriyyəti qeyri qənaətbəxş olduğundan əlavə məsləhətlər keçirmədi. Bu bizim sualın cavabı ola bilməz. Ona görə ki, belə deyək ki, burada lazım gəlmirdi əlavə məsləhət keçirmək. Yəni bunların hamısı qənaətbəxş olmuşdur, yəni tələbələrin yazıları. Ona görə də A variantı bizim üçün əlverişli deyildir. Baxırıq B variantına. Assistent tələbələrin yazılarını yoxladı və qiymətlərin əksəriyyəti qeyri-qənaətbəxş olduğundan əlavə məsləhətlər keçirmədi. Siz görürsünüz ki, bu elə bizim sualın cavabıdır. Ona görə ki, tələbələr qeyri-qənaətbəxş qiymət almışdılar, lakin bunun deməli məsləhət, əlavə məsləhət keçirməmişdir. Ona görə də bizim sualın cavabı olur deməli B variantı. Ona görə ki, bizə sualda soruşulurdur ki, assistent nə vaxt deməli professorun tapşırığını yerinə yetirməmişdir. B variantında deməli assistent professorun tapşırığını yerinə yetirməmişdir. İndi isə keçək sizinlə deməli miqdar müqayisəsinə, riyazi hissəsinə və riyazi hissədə bizə belə bir sual verilibdir. Deyilir ki, 1,7 hektar, deməli A miqdarında yazılıb 1,7 hektar, B variantında isə yazılıbdır, deməli 170 min kvadrat desimetr. Bunu eləmək üçün biz nə eləyirik? Əvvəlcə biz bilirik ki, bunları eyni vahidə gətirməliyik. Ya biz bunları gətirməliyik kvadrat desimetrə və yaxud kvadrat metrə. Biz bilirik ki, 1 hektarımız 10.000 kvadrat deməli metrdir. Bunu göstəririk. Buradan onda 1,7-ni biz vurarıq demək 10.000-ə. Bu bərabərdir. 1,7-ni 10.000-ə vurduqda bilirsiniz ki, alınır deməli 17.000 kvadrat metr. Deməli, indi biz kvadrat desimetrə baxaq. Biz bilirik ki, 1 metrimiz deməli 10 desimetrə bərabərdir. Və buradan göstərə bilərik ki, 1 kvadrat metrimiz onda eləyir 100 kvadrat desimetrə bərabərdir. Onun üçün də biz götürürük, yazırıq deməli 170 min kvadrat desimetri bölürük 100-ə. Bunu 100-ə böldükdə deməli bizdə alınır 1700 kvadrat metr. Və görürsünüz ki, bizdə A variantı miqdarında göstərilmişdi 17.000, indi isə aldıq 1700. Ona görə də bizim cavabımız olur A variantı. Baxaq indi növbəti suala. Növbəti sual yenə miqdar müqayisəsidir və həndəsə bölməsinə aid olandır. Və burada bizə göstərilir ki, demək, miqdar müqayisəsində çevrənin radiusu verilib və onun radiusunun 2-dən kiçik olduğu göstərilir. Yəni, radiusun 2-dən kiçik olduğuna görə bizdən soruşulur dairənin sahəsi yoxsa çevrənin uzunluğu. Biz bilirik ki, dairənin sahə düsturu pi r kvadratıdır və çevrənin uzunluğu isə 2 pi r-dir. Burada sizə şəkli çəkmək lazım deyil, dairənin formasını hamınız bilirsiniz və bizdən dedi ki, R 2-dən kiçikdir. R 2-dən kiçikdirsə, mən R-ə verə bilərəm 1,9-dan başlayaraq istədiyim rəqəmləri göstərə bilərəm. Birinci verək, deməli, radiusa maksimal qiyməti, yəni mən yazaram S bərabərdir
pilin özünü olduğu kimi saxlayırıq. R-in əvəzinə yazarıq 1,9-un kvadratı. Bu bərabərdir. Deməli 1,9-un kvadratı bizə verir 3,61 pi. Bunu burada olduğu kimi saxlayırıq. İndi isə L-i hesablayaq. L bərabərdir 2 pi olduğu kimi qalır. Radiusun yerinə veririk 1,9. 2-ni 1,9-a vurduqda biz alırıq 3,8 pi. Baxırsınız ki 3,61 pi 3,8 pi-dən kiçikdir. Yəni B variantıdır. Amma tələsmirik. Ona görə ki biz burada böyük qiymət vermişdik. Bir dəfə də kiçik qiyməti veririk. Yenə yazırıq S bərabərdir pi vurulsun. İndi 1-in kvadratı olduqda 1-in kvadratı 1-ə bərabər olduğu üçün biz alırıq burada pi. Sonra L-i hesablayırıq həmin qayda ilə 2 pi vurulsun 1. Burada aldıq biz deməli 2 pi. Baxırıq ki yenə də pi 2 pi-dən kiçikdir. Birinci halda da, ikinci halda da B variantı böyük olduğuna görə deməli bizim misalın cavabı B variantıdır. Başqa bir suala baxaq. İndi biz sizinlə məsələ həllinə keçək və buradakı məsələlərdə bizə orta məktəbdə olan məsələlərə aiddir. Bizə verilibdir, mis, bürünc və gümüşdən ibarət ərintinin kütləsi 20 kilograma bərabərdir. Mən göstərirəm, deməli, misdir, toplansın, bizə verilibdir, bürünc və toplansın, gümüş. Bunun hamısı birlikdə bərabərdir, demək 20 kilogram olduğu göstərilibdir. Sonra bizə deyilir ki, birincin kütləsi ərintinin 40%-ni təşkil edir. Deməli, mən birinci götürərəm, birinci yazırıq. Bürünc bərabərdir. Burada bizə dedi ki, ərintinin 40%-i. Deməli, 20-yi vurarıq 40-a, bölərik 100-ə. Bunu taparıq ki, nə qədər eləyir. Və buradan bilirsiniz ki, sıfırlar ixtisar olunur, yəni 8 kilogram olduğunu göstəririk. Sonra deyir, misinki isə misin özünü tapdıqda biz bunu misi tapmaq üçün bizə dedi, misinki isə qalanın 2-də 1 hissəsini təşkil edir. Biz bilirik ki, bizdə 20 kilogram ərinti idi, onun 8 kilogramını bürünc təşkil etdi, 20-dən 18-ini çıxdıq 12-si. Deməli, bizim mis 12-nin 2-də 1 hissəsidirsə, bu bizə verir 6 kilogram. Və bizdən gümüşün kütləsini soruşursa, biz yazarıq, deməli, gümüş... Bu bərabərdir. Bizdə cəmi 20 kilogramı idi və bilirik ki, bürünc təşkil etdi 8 kilogramı, mis isə təşkil etdi 6 kilogramı və 20-dən biz çıxsaq 14-ünü yerdə qalır bizdə 6 kilogram və deməli cavabda isə 6 kilogram bizdə C variantıdır, deməli sualın cavabını biz tapdıq. Növbəti suala baxaq. Bu yenə bizdə məsələ həllidir və bilirsiniz ki, bu məsələlər bizdə demək göstərilibdir orta həddə, orta yaşın tapılmasına və biz bilirik ki, ədədi ortanı tapmaq üçün verilən bütün ədədlərin cəmini onun sayına bölmək lazımdır. Bizə belə bir məsələ verilibdir ki, 11 nəfərlik musiqi qrupunun üzvlərinin orta yaşları 22-yə bərabərdir. Yəni, mən 1-dən 11-ə qədər yazmıram, ona görə elə biz bilmirik də 11 nəfərdir deyən bunu x-lə işarə edirik və ayağında 11 göstəririk ki, bunun indeksində, yəni ki, burada 11 nəfər var. Və dedik ki, orta yaş bunların cəminin sayına bölünməsidir. Sayı isə bizdə 11 eləyir. Bu bərabərdir 22-yə. Və bunu hesablamaq üçün, yəni 11 nəfərin ümumi nə qədər yaşı varsa, onda biz götürürük x 11 bərabərdir, 22-ni vururuq 11-ə. Yəni, bunu biz tənasüblə istifadə edirik. 22-ni də 11-ə vurduqda, deməli, eləyir 242. Sonra bizə deyir, bu qrupdan bir nəfər çıxdı. Bundan sonra qrupun üzvlərinin orta yaşı 21 oldu. Deməli, bizdə 11 nəfər idi. Bir nəfər çıxdıqda biz artıq bilirik ki, 10 nəfər qaldı və ona görə x onu
bunu 10'a bölürük ve artık bu 10 nəfərin orta yaşı 21 olur. Yine bunu həmin qayda ilə tənasüblə tapırıq ki, 10 nəfərin ümumi yaşı nə qədərdir? Onda olur x 10 bərabərdir, 21'i biz vururuq 10'a. Bu da bərabər edir 210'a. Ve bizden soruşur ki, gruptan çıxan üzvün neçə yaşı var? Eğer biz bilirik ki, 11 nəfərin ümumi yaşı 242'dir, 10 nəfərin ümumi yaşı 210'dursa, onda sadə hesablaya bilərik. Yəni, 242'dən biz çıxarıq 210 və 242'dən 10'unu çıxdıqda isə bizdə qalır 32. Deməli, bizim bu sualında cavabı olur C variantı. Başqa suala baxsaq, bu da yenə bizdə məsələdir və belə bir məsələ verilibdir, bizə kəsr verilibdir, 15-də 7 kəsri. Əvvəlcə mən bunu yazıram, bu kəsr bizə verilibdir, 15-də 7. İndi arxasını oxuyuruq, deyir, 15-də 7 kəsrinin sürət və məxrəcinə, x ədədinə əlavə etdikdə, yəni bunun biz deyildiyi kimi sürətinə də x əlavə edirik, məxrəcinə də x əlavə edirik. Bundan sonra, deyir, 7-də 5 kəsri alınır və bunu biz yazdıq, bizdən tələb olunur x ədədi nəyə bərabərdir. Bunu tapmaq üçün yenə tənasüb üsulundan istifadə edirik. Tənasüb üsulu bilirsiniz, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Və yazırıq 7, 7 toplansın x bərabərdir, 5 vurulmuş 15 toplansın x. Və biz aldıq burada adi bir məhsullu tənlik, bunu həll edirik. 7-yi 7-yə vurduqda 49 toplansın 7x bərabərdir, 5-i 15-ə vururuq 75 toplansın 5x. Və bildiyimiz kimi tənlik kimi həll edirik. Məhsul ədədləri bir tərəfə, məlum ədədləri bir tərəfə. Yəni 7x çıxılsın 5x bərabərdir 75 çıxılsın 49. Burada biz alırıq 2x bərabərdir. Demək 75-dən 49-unu çıxırıq, bizdə qalır 26. X bərabərdir, 26-nı bölürük 2-yə və alırıq burada 13. Deməli, bizim X ədədimiz 13 idi və bu kəsrin sürət və məxrəcinə 13 əlavə olundu və cavabımız olur B variantı. Növbəti məsələyə baxaq, bu da traktor məsələlərinə aiddir, yəni torpaq sahəsinin şumlanmasına aiddir. Bizə verilib de, traktor birinci gün torpaq sahəsinin 5-də 2 hissəsini. Yəni bu traktor birinci gün bunun 5-də 2 hissəsini əvvəlcə şumlayıbdır. Onda biz götürək ki, bizim torpaq sahəsinin özü x idi, bunun 5-də 2 hissəsini birinci gün şumlandı. İkinci gün isə deyilir ki, bu torpaq sahəsinin 3-də 1 hissəsi, yəni bu da olur x vurulsun 3-də 1. Sın və 3 hektar şumlandı, 9 hektar isə şumlanmamış qalıbdır. Torpaq sahəsinin neçə hektar olduğunu tapın. Bunun üçün nə edirik? Biz götürürük ki, bizim torpaq sahəmiz x hektardır, x bərabərdir. Birinci günü biz bilirik ki, bunun 5-də 2 x-i, ikinci günü isə 3-də 1 x-i və daha 3 hektar, birdəki, deməli, 9 hektar isə şumlanmamış qalmışdır. Dediyimizin hamısını, demək, tənlik üsulundan yazdıq və başlayırıq həll etməyə. X bərabərdir, əvvəlcə burada bunu gətiririk ortaq məxraca. Bunun ortaq məxraci 15-dir, 15-i 5-ə böldükdə 3, bu eləyir 6x toplansın, 5x toplansın, deməli, 3-lə də 9-u topladıqda bizə verir 12. İndi x çıxılsın, bu eləyir 15-də, 6-nın üstə 5 gəldikdə 11x bərabərdir 12-yə. X-in əmsalı bilirsiniz ki, 1-ə bərabərdir. Yəni, 1 tamımız neçə deməkdir bizdə? 15-də 15. 15-də 15x-dən çıxırıq 11x. Bu bərabərdir 12. Bizdə qaldı 15-də 4x bərabərdir 12-yə. Və buradan x-i biz tapdıq da, yazarıq x bərabərdir 12.
bölünsün 15-də 4. Kəsrin kəsrə bölünmə qaydasından istifadə edirik. Birinci olduğu kimi qalır, ikinci kəsri əksinə çeviririk və buradan biz hesablayırıq 12 ilə 4-ü ixtisar edirik. Burada 1 dəfə, 3 dəfə, 3-ü də 15-ə vurduqda eləyir 45. Yəni bizim torpaq sahəmiz 45 hektara bərabər idi. Ona görə də cavabımız olur C variantı. İndi isə sizinlə növbəti suala baxaq. Bu yenə həndəsə məsələsinə aiddir və bizə belə bir verilibdir, dairə verilib, iki dənə dairə verilib bir-birinin daxilində. Bu dairələrin biri kiçikdir, biri isə böyükdür. Onu mən sizə əvvəlcə çəkək. Deməli, bizə verildi bir dənə kiçik dairədir və bir dənə bundan böyük dairə göstərilibdir və bizə indi deyilir ki, biz bu dairənin, deməli, tapmalıyıq ortasından keçən AB düz xəttinin nəyə bərabər olduğunu tələb eləyir. Bunu hesablamaq üçün nə eləyirik? Deməli, bizə veribdir, böyük dairənin radiusu 4-ə bərabərdir. Ona görə yazıram, R böyük bərabərdir 4. Sonra kiçik dairənin radiusu 3-ə bərabərdir. Deməli, R kiçik bərabərdir 3-ə. Bizə deyilir ki, radiusu AB-yə bərabər olan, yəni bax bu bizdə başqa bir dairədir. Bunun radiusu R bərabərdir AB və bizdən tələb edilir həmin radiusu AB-yə bərabər olan dairənin sahəsini hesablayın. Deməli, biz bunun sahəsini hesablamaqdan ötürü nə edirik? Əvvəlcə tapaq AB nəyə bərabərdir? Mən sizə bu dairənin mərkəzinə qədər olan məsafə, belə desək, bizdə olur, deməli, kiçik çevrənin radiusu və onda R bərabərdir, yəni AB bərabərdir, deməli, R kiçik çevrənin radiusu toplansın R böyük və bu eləyir bizdə 3 topla 4 bərabərdir 7-yə. İndi əgər bunun radiusunun 7-yə bərabər olduğunu biliriksə, onda yazarıq S bərabərdir, dairənin sahə düsturu pi R kvadratıdır. Bu bərabərdir, pinin özünü saxlayırıq, radiusu artıq biz bilirik 7-nin kvadratıdırsa, bu eləyir bizdə 49 pi-yə bərabərdir və cavabımız eləyir C variantı. Sonrakı məsələyə baxaq və bu məsələdə bizə belə bir deməli verilibdir ki, bizdə misal şəklindədir, daha doğrusu məsələdə deyil, A və X ədədləri verilibdir. Bizə göstərilir ki, A ədədi böyükdür 3-dən. Əgər A ədədi 3-dən böyükdürsə və bizə deyir ki, 3X çıxılsın 5A bərabərdir 0. Bizdən indidir bu təqdirdə X hökmən hansı şərti təmin edir? Biz baxaq, əgər A böyükdür 3 deyilirsə, mən onda götürə bilərəm, A-ya verə bilərəm, 3 tam 10-da 1-dən başlayaram, istədiyim rəqəmi verə bilərəm. Əvvəlcə mən sizdən hesablamaq istəyirəm, A-ya biz verək tam ədəd, yəni 4 verirəm, elə hesablayaq. Onda biz yazarıq, 3x çıxılsın 5 vuraq 4, bərabərdir 0. Burada eləyir, 3x çıxılsın 20, bərabərdir 0 və 3x bərabərdir 20-yə. Buradan alırıq, x bərabərdir 20 bölünsün 3 və x-in qiymətini, 20-ni biz 3-ə böldükdə, biz burada alırıq 6 tam 3-də 2. İndi baxırıq cavablara. Burada mən 6 tam 3-də 2 aldım, 4 verdikdə, sonra məsəl üçün qiyməti mən dəyişə bilərəm. Bura 5 qoysam, yazarıq, deməli, 3x çıxılsın, məsəl üçün 6 qoyaq, biraz da böyüdək, onda eləyir bizdə 3x minus 30 bərabərdir 0-a və x 3x bərabərdir 30, x bərabərdir 30-u mən 3-ə böldükdə, alıram ki, x-in cavabı nədir? 10-a bərabərdir. Mən bu iki halın ikisini nəyə görə yazdım? Sizə cavabları demək üçün. Ona görə ki, cavabları baxırsınız, A variantında verilibdir ki, x böyükdür 8-dən. B variantında isə bizə verilibdir, deməli deyilir, x-in qiyməti 5-dən böyükdür. Yəni, nəyi göstərmək istəyirəm?
Siz əgər burada tam 6 versəz idi, böyük rəqəm alsaydıq da biz tapdıq ki, x-in qiyməti 10-a bərabərdir. Onda biz götürəsi oluruq 8, yəni x-in qiyməti 8-dən böyük olduğunu. Amma kiçik rəqəm verdik də, yəni 4 verdik və biz burada aldıq 6 tam, yəni x-in qiyməti 5-dən böyükdür. Mən əgər x böyükdür 8-i qəbul eləsəm, onda deməli bu sualın cavabını düzgün vermiş deyilik. Ona görə də x böyükdür 5-dən bizim bu misalın cavabıdır. Nəyə görə? Ona görə ki, x 5-dən böyükdürsə, x-in qiyməti 6 tam da ola bilər, x-in qiyməti 10 da ola bilər. Hər ikisi deməli böyükdür 5-dən. Və bizim sualın cavabı olur x böyükdür 5-dən. Beləliklə, bizə ayrılan vaxt sona yetdi. Sağ olun, salamat qalın.